Xətai rayonu 8 noyabr prospekti mərkəzi yoldan 100 metr dərinlikdə 3 sotun içərisində tikilmiş 4 otaqlı 105 kvadrat sahəsi olan həyət evimiz. 225 min start qiymətlə satışa çıxır inşallah. Hər vaxtınız xeyirli olsun. Xətai rayonu 8 noyabr prospektində belə bir gözəl evimiz satışa çıxdı. İnşallah 4 otaqdan ibarətdir. Qoşa daşla tikilib, yerdən kürsülüdür. Bu zal hissəsidir evin. Yəni qonaq otağı. Evimizi əşyalı da istəyən olsa əşyaları ilə birlikdə danışmaq olar. Qoşa daşdır, hər pəncərə, hər otaqda pəncərə var. Böyük bir yataq otağıdır. Evimiz ümumi 5 daş yerdən kürsülüdür. Ümumi 100 bir dənə belə detski otağımız var. Bu da qoşa daşdır. Evimiz ümumi 105 kvadrat sahədən ibarətdir. Hamam tualet ayrıdır. Belə səliqəli. Mətbəx hissəmizdir. Bəli. Ev 3 sot həyətinin torpağı var. Yəni 3 sotun üzərində tikilmişdir. Yetərincə geniş ərazisi vardır. Evin hər bölümünün hər hissəsində məsafə vardır. Belə. Qoşa daşla tikilib.